Güneyli iş adamı Məhəmməd Baharini bilirsiniz. Bir neçə dəfə Azərbaycan saatında onun İlham Əliyevlə biznes savaşı haqqında danışmışam. Sözarası proqramında da dəfələrlə canlı yayında öz arqumentlərini təqdim edib. Bu, cənab Baharinin kadr arxası söhbətlərinin birində maraqlı bir detalı tutmuşdum. İndi yeri gəldiyi üçün deyim, siz də agah olun. İsveçrədə uca dağların arasında, romantik bir gölün sahilində, Montreux deyilən şəhərin yaxasında İran şahının Oriental Palace adlı bir restoranı vardı. Vardı deyəndə restoran indi də var və İsveçrənin maddi dəyərlərindən biri kimi yerində qalır, xidmət göstərir. Amma şah tərəfi bir qədər dəyişib. Şahın tünd zamanlarında bu restoranın ki, onun indiki qiyməti təqribən 750-800 milyon avro hesablanır, 50%-ni alıb Mr. Qəribi adlı təbrizli bir iş adamı. Bu cənab Qəribi yenə də həmin restoranın şərikidir, amma o biri tərəfini də alıb 3-4 il bundan əvvəl İlham Əliyev 350-400 milyon avro verib olub şahın restoranının şəriki. İndi cənab Qəribi bu ortaqlarının əlində gicələk qalıb və payını satıb aradan çıxmaq istəyir, amma müştəri tapa bilmir. Bu da Ağdaş notariusu deyil ki, reklam eləyim, deyim, ay imkanı olanlar gedin, ikicə 100 min manat verin, o notariusu alın, özünüzlə dolanın, sabit gəliriniz də olsun, artırıb bəlkə sonra prokuror falan da ola bildiniz. Bu həna o hənadan deyil. Cənab Qəribinin Oriental Palace-dakı payını satın almaq üçün yalnız 400 milyon avro yox, həm də bir o qədərlik risk var, özü də indiki Malta Gate, Landramat falan kimi qalmaqallardan sonra. Təsəvvür edirsinizmi, 40 ilin iş adamı, İsveçrənin ən gözəl restoranını 30-40 ildir işlədən adam, indi düşüb belə bir zibilə, az qalır tulluyub getsin, amma getmək də olmur. Həyatının bütün biznes dəyərini bu restorana qoyub. Kim deyil günün bıçağında İlham Əliyevlə şərik olmaq istəyən?